Urmiya şəhərindən olan siyasi fəal Salar Tahir Əfşar Urmiya İnqilab Məhkəməsinin 2-ci şöbəsi tərəfindən 4 il həbs cəzasına məhkum edilib. Urmiya İnqilab Məhkəməsinin 2-ci şöbəsi tərəfindən Salar Tahir Əfşara verilən hökum şifahi olaraq ona deyilib. Fəala hökum İran İslam Respublikasına qarşı təbliğat aparmaq, qanunsuz etiraz aksiyası təşkil etmək ittihamları üzrə oxunub. Salar Tahir Əfşar məhkəmə tərəfindən aldığı çağırışda dekabrın 14-də Urmiya İnqilab Məhkəməsinin 2-ci şöbəsinə müraciət etməsi tələb edilmişdi. Urmiyəli fəal iyulun 16-sında Güney Azərbaycanda Ermənistan-Azərbaycan Tovuz sərhəddində baş verən toqquşmadan sonra Azərbaycan Respublikası və ordusuna dəstək məqsədi ilə keçirilən mitinglərlə əlaqədar Urmiyada saxlanmış və bir neçə gün sonra 50 milyon tümənlik girov müqabilində müvəqqəti azadlığa buraxılmışdır.